Binəqədi rayonu Binəqədi qəsəbəsində bir dənə belə səliqəli zövqlə tikilmiş 4 otaqlı həyət evinin təqdimatına gəlmişik. Evimiz çox zövqlə inşa olunub. Bütün sayğacları, qaz, su, işıq hamısı var. Mərkəzi kanalizasiya sistemində, şəbəkə pəncərələrinə kimi hamısı qoyulub. Belə bir padval hissəsi var, tam quru vəziyyətdə, kurqavoy da qoşadaşdır, üstü də paketdir. Həyətinə bir maşın rahatlıqla daxil ola bilər. Deməli, hardasa 7-8 daş kürsünün üzərindədir. Girişimiz də baxın belədir. Belə bir qəşəng dəhlizimiz var, super. Bax, belə bir qonaq otağımız var. Çox səliqəli, pəncərəsi də öz həyət hissəsinə baxır. Kombi xəttləri hamısı atılıb. Evimiz 4 otaqlıdır, Binəqədi Mehtabat yolunun üstündə yerləşir, tam asfalt məhəllədə. Belə bir yataq otağı var. Belə bir sanzelimiz var. Bütün aksesuarlar da quraşdırılıb veriləcək. Yer də tiyoplu poldur. Belə bir üçüncü yataq otağımız. Sonra da mətbəx saxlamışam. Bax, bir dənə də belə bir qəşəng bir mətbəx otağımız var. Evimiz çox münasib qiymətə satışa çıxıb. Bu evlə maraqlananlar yalnız real alıcıları xahiş edirəm, zəng vursun. Maraqlananlar nömrələrimizdə profildə var. Yığa bilərlər. Sağ olun, salamat qalın.